Bugünkü vaflilər dərsində qarmoşka halında hazırladığımız vafli tortumuz. Gül vaflisindən hazırladığımız kəsamız. Yəni bunun görüntüsü çox daha qəşəngdir. Bu düyü vaflisindən hazırladığımız. Qarışımı qarışdırdım, düzdürmü? Bax bunun üstünü siləcəm. Bu halda düzəltdik, heç bir şey olmur. Açıram, elastik hala gəlir. Gördünüz? Bunu tortun üzərinə indi tətbiq etmə formasını göstərəcəm. Necə qəşəng qaldı. Yəni, vaflidən istədiyimiz formada istifadə edə bilərik. Bu üsuldan, bax belə, bu üsuldan, bax, yapışdırıram. Baxın, yapışdı. Gördünüz? Bu sıxlıqla eləyib, nə torta nə, bax, bir dənəsini görsünüz, bu qədər getdi. Baxın, bu jək qopmur bunun üstündə. Tam bərk formada yapışdı. Tam elastik hala gəldi. Necə dartılır. Çox elastik hala gəldi. Bu şəkil, gül vaflisi. Baxın necə alır. Bundan indi nə istəsən düzəldə bilərsən. Büzürəm, açıram, heç bir şey olmur. Bundan hər şey düzəldə bilərsiniz. Gül düzəldə bilərsiniz. Belə büzmə güllər edirəm. Parça kimi də tortun kənarından bax belə sallaya bilərsən. Bax bu cür qat-qat şarf-şarf eləyə bilərsən. Bu biraz çox olsun. Ən çox ətəli, yuxarısını çox bükmə. Alın, alın, fərdi.